Məhsulğlar, sevimli soydaşlarım, radiohara, YouTube, Facebook, Telegram və başqa rəqəmsal kanallardan bizim səsli konfransımızın dinləyənləri, xoş gəldiniz. Bir yeni konfransla qulğuzdayıq, Sayntaymazovun zəfrayı ilə birgər olaraq Azərbaycan millilərlə şətin tanınmış ziyalısık. Aziz soydaşlarım, bildiyiz ki, 2014 il Azərbaycan milli qiyamından keçir və o həftə biz necə konfrans keçmişik ki, e, bu axşamda Sayntarımızın Taymazovun zəfrayı ilə qulğundaq. Bildigimiz kimi, e, olğumda biz onuna şahid verdik, e, çoxlu yaralı oldu uşaqlar, e, dostuğa düşdülər və e, bizim indi o haqqda danışıqlarımız o rə ki, əslən nə e, vəziyyət oldu bu olaylar, baş verdi, ondan sonra Azərbaycan millət hərəkətində vəziyyətdədir. nöqtə zəfi nöqtə qüvvət və e, sonunda cə sual yoxsa qrupdaşlar sorub və əziz e, yollarımız cavablayırlar. Bir və Sayn Taymazovun zərflərindən də öz millətdarım bilirəm ki, bu çağırışı qəbul edənlər vardılar və bu axdada bir az danışıqlar aparacaqlar. Sayn Taymazovun zərfində sizlə çox xoş gördüyük. Buyurun, mikrofon sizindir ixtiyarınızda. Salam dəyərli həm vətənnəmlər, əziz dostlar. Araz bəsa olsun ki, bu imkanı yaradıbdı ki, cənub burda danışaq, dostlarımızla ərtibatda olaq. Ehtiyanan bəzi nöqtələr üçün bildiriqləri bəyan edəyik. Bir-bir yanlar da çətib iş sıraya qoysunlar o dostlar e, bir dostları ilə. Ehtiyana bir məsələsı da olsa, bir bir şeyə yanlış desək falan, onu da çox demokratik vəziyyətdə eləyə bilənlər deyələr və ya suallar olsa, mən də şəxsən çox sevinərəm ki, e, söhbət tam da bir tərəfli olmuyor. Yəni dostlarımız da bir söhbətdə iştirak edənlər bilmədiyimiz müxtərali yada vərirlər. Mənim üçün də çox dəyərlidir. Çümə günü e, sayın Məcid Cavadi bu qonuda bir konfrans keçirdi. Mən ona qulaq asdım, çox faydalı idi. Və çox e, e, klassika və təbəqəbənd olmuş gözəl eləyə bildi ki, mətsəbi e, iray vers. O yuzdan mən burada çalışacağam, çox da sözlərim tikşarı olmuyor. Dost eləyə bilərlər, gedərlər onu, eee, tapıb əgə e, qulaq asmıblar, qulaq asalar, çox gözəl müxtərlər var idi orada. O yuzdan mən e, istəmirəm ki, tikşarımı təkrarlatıb Səidiz ən çox qısa bir müqəddimə ilə keçəm özüm şahid olduğum və onunla iştirak etdiyim Urmiyanın olaylarına və ondan təqribən 6-7 gün sonra 28 may günü Tehran'da olan məsələyə də üçün özüm də orada var idim. Eee aydınlıq gətirəm öz xatirələrimi deyəm və onun içində bəzi nöqtələri dostlara izah edirəm. Mən ıl, e, e, yəni 1385-ci il bərabərdir 2006 miladdə may ayının 22-si. Təzə gəlmişdim Urmiyəyə. Mən 4 il Təbrizdə çalışırdım, yaşırdım və işlətdim. Traktor sazı Təbrizdə motor sazın şirkətində idi. O il, yani yəni, neçə illər idi ki, e, mürtəbən milli faallar yığışırdılar Babəşqala qalasına, e, yay aylarında iki növbədə. Və ora bir qurultay kimi gedirdi qabağa. O il, yani ə e, 1384-də dövlət təslim tutdu ki, o məsələni qabalayan alsın və bäçicilər o partdılar tökdülər bütün oralara, oracadan fa Allah tutdular, vurdular. Hətta bir avtobusu da atdılar dərəyə. Səh elədilər ki, ordu milli fa Allah da aradan aparsınlar. O il mən Təbrizdə E, motor sazən şirkətində, tırıq tırı sazının bünyəsində çalışırdım. Cəldirə mənə də dedilər ki, siz görə arz bu huzur. Eee, bunların suru satında şirkət edirsiniz. Yəni bunlar bunlara hər gün bu dövlət şirkətlərindən birinin nahar, şam, səhər yemək, içmə, hətta mənə bir də nə yəni, lis vermişlər. Kimizcə bulara bəstəniyə kimin olardı. Mən e, almadım ödəvə. Heç bir eləmədi. Və axşam gəldilər ki bizdən təhvil alsınlar. Heç bir şey yox idi. Dədəm çörək var. Ondan sonra konserva var, miyəzat var, edə bilərsiz xoş bir cavab vermə aparatı. Və səs iş böyükdü və bizi orada hərəsət filan çəkdirə başcuya bel məkana və səhirədir ki çox ə e, gördürə heç bir şey tapa bilmədilər. Ayrı bir şeylə də yapışdırsınlar, nəmşah, keçmən, nəm amma mənə filan. Qısası biz oradan ayrıldıq. Ayrıldıq mən o il. E bir müddət Şirəzdə və Təbrizdə bir bəzi sənaye qəza şirkətlərinə gedirdim. Daha sonra isə mən gəldim Urmiyə. Mən təzə gəlmişdim Urmiyəyə o il. Dolayısı da Urmiyanın o qədər də o şərtlərinə şəraitinə milləhərəkətdəki olan dostlarımızla irtibat yox idi. Zaten o zamanlarda o insicam o halətdə yox idi. E, hərəkətlər çox idi. Dostlar bir-birlərlə irtibatlar tapırdılar, məhsusən Babək qalasının hərəkətindən sonra amma o qədər insicam bibin tapdaq, Hämfich də filan o şəraitdə Hələb o qədər başlanmamışdı. Nə etən olaylar gəldi, yetişdi, xurda da ayna. Və ondan bir 10 gün, 15 gün qabaq biz xəbərdar olduq ki, İran ruznaməsində belə bir şey olub və bu məsələ, yəni bu təhqir, bu tohin, bu əzəmətdə, yəni çox çox təhqiramiz idi. Yəni onu görən hər kəsin qanı dedi, tərsə dolaşırdı canında. O qədər ixtoqun böyük idi və bu tohun, yəni 100 ilin e, e, səmərəsi idi. Təqribən 100 idi ki, rəsmi olaraq e, bütün hər yerdə bizi silməyə, asimilə etməyə, əslən aradan ap ap aparmaya çalışmışdılar. Müxtəlif təhqirlər hər yerdə olmuşdu, amma rəsmi olaraq bir rəsmü orqanda, ruznami İran da. Bu təvəqqa biraz daha ağır gəldi insanlara. Bu eyni o şəraitdə idi ki, cəngdə xubləxərə çox uzun zamanda əldə qutulmuşdu. 7-8 il orada bizim cavan namiz getmişlər, qan vermişlər Azərbaycanın bir çox şəhəri bombarın altında olmuşdu, vurmuyə. Bombarın olmuşdu, Təbriz bombarın olmuşdu, Sərdəş bombarın olmuşdu. 2 e, dənə, 3 dənə e, Azərbaycanın e, ləşqəri cəngizə şikət eləmişdi və belə xayal edirdi Azərbaycan ki, e, bu məmləketdə bir haqqı var. O zaman gördü ki, bu qur bu əzəmətdə, bu böyüklüqdə bir e, bir təhdir cəler Buna doyunmağa qüləsinə çətin idi. Neçə il ondan qabaqda xatırınızdursa, təxminən 7-8 və qəziyədən qabaq 1374-də Tehran'da Sadavasima, yəni İranın radio televizionu da bir təhqiramız porsişnama paylaşmışdı. O porsişnama 11 bənd idi, hamısı da türklər ittifaqındaydı. Məsələn soruşurdu: "Siz keçsəz bir müştəmə də istəsəz yaş e, yaşsız görürsüz, orada türklər məsələn çoxdular, neynəsiz. Məsələn, türkdən qız alarsınız, qız verərsiz. Demə görsəs filan yerdə türk və belə eləsiniz. Filan yerdə türk və elə eləsiniz. 11 bəndi də acayib qara bir pursnənaməyə düşmüşlər, bir-bir qatlardan soruşmuşdurlar. Bu iş də çəhdi universalə filanlara və mincümə Urmiyədə də təzarrüb oldu. Belə bir e, e, bu gəvəni bir i bütün dünya var idi o zaman. Bu cübi məsələ də var. Idi. Bu dərvaqa demək olar İran ruznaməsinin bu karikaturi və ondan önəmli orada yazılan mətn ki necə biz bu hamam böcəklərin, pispsaların necə aradan arada aparabildik. Oradakı o yazılan mətn çox dəqiq o məsalanı aydın edildi və bunu vaqean da heç kəs e, özünə sindirə bilmədi. Bu hətta məclisdə bir xüsus səfəhayə e, əlamə mətrəh oldu, sonra muğanın nümayəndəsi mətrəh elədi, sonra başqa nümayəndələr də mətrəh elədilər. Danışqarlar əcəhdid, bütün idarələr, hətta umray artışdan və hətta imamcülər də buna təpki göstərdilər. Onların da vakınışda oldu ki, mən bunu daha işarə eləyəcəm söhbətlərin e, gələngizmində. Sizə bu oldu ki, e, təzahüratlar başladı. Bu təzahüratdan bu vizjecisi, yəni önəmliliyinin də bir qisməti budur ki, Azərbaycanın hər yerində başladı. Mən e, baxdığım qədər, bildiyim bə qədər e, 5 şəhərdə bu təzarruddur oldu. Və çox önəmli bu ki, ə əvvələ meydanə b etiras xoydan başlandı. Niyə deyirəm xoy mühüm idi? Çünki xoy o zamana kimi Azərbaycan da 2 dənə məzhəbə qutbdan biri idi. Biri xoy idi, biri Ərətəb. Xoy və Ərdəbilin o məsəhbə olduqları Dərvaqola təbdil eləmişdi Bino Cümhuriyyətin İslamının o qalasına. Yəni deyidilər ki, hər yerdən də səs çıxsa Xoydan, Mərdəbildən çıxmasın. Amma gördük ki, Xoy birinci yer oldu ki, buna təbqi göstərdi və təzarət Xoydan başladı. Xoydan sonra Təbriz oldu və bir gün sonra Urmiyətdir təbrizdə olan təzaratı mən evdə cinasının e, tərqi ilə e, baxırdım, təqib edirdim. Orda Allah rəhmət eləsin. Həsənbəy Dəmirçi öz adı ilə, öz səsi ilə, telefon vasitə, vasitəsilə o təzaratın qəlbindən və içindən qızılaçlar verirdi. Və bu çox böyük bir iş idi və həqiqətən hamımızın qanları damarlarda durmuşdu. Sabah əsə ki qərar idi təzahür etsin Urmiyədə. Mən iş yerində bir yaxın olduğum dostlardan soruşdum ki, cəryan nə məsələdir? Sabah belə bir şey var, siz gedəcəksiz? Mən heç inanmıx, inanmıx dedim ki, hamı dey biz gedəcəyik. Mənim özümə vaqan çox təəccüb gəlirdi. Urmiyə kimi bir yerdə bu, bu e, hətta söhbəti edilləş və zahirən bunu edəcəklər. Mənim üçün Jordan bir həyecan idi. Mən həm necə idi Urmiyədə yox idim. Ondan qabaqda gənə e, təhsil üçün Urmiyədə yox idim və o, o qədər, yəni son e, o afkar ümumiyyətnə o qədər təhlil eləyə bilmirəm işdim. Belə mə çox təəccüb gəlirdi ki, Urmiyədə bu cür bir məsələ qabağa gəlsin. Mən belə fikirləşdim ki, bu heç çox ciciq bir halatda olacaq. Halbuki mən axşam gəldim evə, mən dedim sizə, dün Təbrizdən gəlmişdim, Təbrizdəki evimi satmışdım, Urmiyədə ev almamışdım. Eee, Şıx təfəsində bir nəfərin evində çıraq otururdum. O da Urmiyədə Firdawsı mədrcasında fiziq müəllimi idi. Gəldim dedim ki, finans Belə bir şey var, dedi baba, məktəbdən filan narazıtdırsan qəhəyinər bu məsələyə. Dedim ki, həmdə bura uğurmuyata. Ha, bu yəni sən fikirsən, o ciddi deydi. Biz keçəcəyik məktəb hamı tətil o, tətilsə beç məktəbə getməyəcək. Gedəcək təzahata. Gedəmə, bəs mən də gedəcəm. Eh, dedim mən çatdıracağam cə maşını saxlayım burda Sirius xeyabanında. Gəlirəm, sənin də taparam bir cür. Nə dedim baba, sən imkanı yoxdur. Sən gəl maşını sal həyətə, otobuşla gedəcəksən. Mən dedim yaxşı da, bu da bir sözdür. Gəldim, maşını saldım həyətə. Həmid bəy ilə otduq otobuşla getdik ki, bazar azına tərəf. O qadın Fərəx xeyabanında olub Bakiri, o Baçı xeyabanın təbən vəsəttlərindən ki, gedisən yavaş-yavaş o tərəfdə. Asqerabad xiyabanına yetişməyə. Hətta yavaş-yavaş Cürdün xiyaban bağlayan kimi bir halətdir. Dedim bu millət yana gedir səzarətə, həmdadət. Həm də dedim, necədir səzarət? Sən niyə inanmırsan? Dedim, vallahi mən gözümlə görməsəm buna inanmıram. Biz orda düşdük də avtobuslar edə bilmədi də çünki Asqerabad xiyabanı, oradan piyada gəldik baza razı. Mən baza razında gördüm ki, vəziyyət çox-çox qeyri-adi idi. İnsan çoxdur, həyir də polist. Bu heyspace, yəni bir yarım saat çəhdə biz bir ətrafı dolanmağımız, ordolmağımız, yavaş-yavaş cəmiyyətin çoxalmağa, dükanların bir qismi, xiyabanlara baxın, xiyabanların, dükanların e, bağlanması, bula bir yarım saat ududunda çəhd. Yarım saatın içində birdən-birə bir, bir qruh, zənn edirəm ki, ular ə e, Urmiya Dağlışqahının tələbələri idilər. Onların e, meydanə gəlməyi ilə 10-15, 20 nəfər var idi səhnə olmaqı və e, şoar vermələri, haray haray Mən Türk, mən bunu da birinci dəfə idi eşidirdim və görürdüm. Buların e, Sərdar məscidinin qabağında, Urmiya xiyabanında, xiyabanə girmələrinə, millətin qarışması bulara bir zaman mən gördüm ki, yer Şüy adamdır. Yəni o polis deyildi ular. Müxtəlif e, ittihadi məmurlar filan naçı koma-koma hər yerdə idilər, tamamilə müşahisidilər. Bidən birə bunlar bir-birindən ayrı düşmüş cəzidələrə təbdir olduqlar. Və millət bular hamısının irtibatını bir-birinə bağladı və xiyabanlar doldu cəmiyyətə. Biz e, cəmiyyətin e, hərəkəti ilə Cəldiq Ətaəx Xəbanına. Ətaəx Xəbanı da bir tərəfi çıxır Qadım Sirus Xəbanına, bir tərəfi bazar əzına. Bu orda da bir e, küçə var ki, çıxış səhiyyənin dalına İran rəsuliyyətinin e, mərkəzi və ya ofisi də orda idi. Mən oraya yetikəndə gördüm ki, e, odtuyuplar ofisi. 2-ci təbəqədən bucur od gəlir. Cəmat turub orda. Amma orada bir zəncirəşin bir şey düzəldiblər. Səyəirlər ki, bu od ya bir, bir şey olsa, ətrafdakı nə evlərə, sarayətə sə ləsin və nə maşınlara bir şey olsun. Və çox mənə cəlip gəldi ki, millət çox hədəfli, çox bilincidir, dərraçan şəkildə. Həm düşmənin yerini bilir və həm səyəliçi dosta heç bir şey olmaz. Bizimlə o məhəllə ilə binoda çıxış o Hafiz xeybanına, orada erməni ailələr də çoxdur. Bu cəmiylə də gənələsinə danışacağam. Oradakı ermənilər və ondan sonra qəziyenəc oldu, o ladır sizə deyəcək. Ora oranı ota verdilər, ruzumələ atdılar, cırdılar, filan elədilər. Amma bu işi də, yəni çox dərrakəli gördülər. Yəni orada e, açıq-aydın düşmənə qarşı qava qüvvəti göstərdilər. Amma onu da necə orantılı və necə nəzarət altında əncam verdilər, o da çox böyük məsələ idi ki, mən orada vaqean o chavunların uğurdakı xalqın nə dərəcədə siyasi fəhmi və nə dərəcədə siyasəti anlaması və nə dərəcədə insalçın olduqlarını həqiqətən öz gözümdən gördüm və mənbə bir bayram idi həqiqət. Həqiqət bir də nə bayram idi. Hər halda oradan biz hərəkət eladıq, gəldik Əyalət xəbana, İmam xəbana. İmamdan Əyalətə cəmiyyət bucurdu və bu məscidə gedirəm. Bütün məsciddə insanlar ki, tanıram, qadım həmkrası olublar, famildən, qonşudan, iş yerindən, müxtəlif yerlərdən görürəm ki, hər yerdə bu insanlara da rast gəlirəm və görürəm ki, bütün qışlıqlardan, bütün e həmsəhrlər həqiqətən ordadılar. Həqiqətən bir milli icma idi və bunun adına çıxdıyillər. Qiyam milli orada görürsən. Bax məsəbədən tutubdur. Heç o məsəbə inanmayan e, dövlət dairələrinin, hətta nizamiləş, hətta pastorlardan o təzarət də var idilər. Biz gəldiq, yetişdik əyalət meydanına. Gəldiq yetişdik əyalət meydanına mən gördüm ki, Məllə Həsəni şəhərlərinin balqununda durub ustandar filan da ordadılar. Uğurğan da bir qabağa nə çoxlu niro intizamı gətiriblər. Yəni meydanın təqribən yarısı bizim anamızdaydı, yarısı onların şkalındaydı. Oradan Həsəni başladı danışmağa. Və orada Həsəni çox bir önəmli bir mətləb idi. Buraya çox diqqət eləyin dostlar. Bu mərodində eee, yəni diqqət etməyimiz lazımdır. Baxın, bunu təsvih edirəm. Həsəni Ayetullah Şəriətmədarının şahididir, nə Xumeynilə. Və inqilaba kimi Xumeynilə bir irtibat fizikiisi olmamışdı. Bu şəriətmədarın adamı idi. İnqilab olandan sonra və şəriətmədar ilə Xumeyninin ixtilaflarında Həsəni Khomeini-nün tərəfçisi tutdu və Urmiyədə Ayfozu Şəriət mədarən e, tərəfdarı idi. O davalar da mənim yadımdadır. Və əgər Həsən oğlu olmasaydı, e, xalqı müsəlman hərəkəti Urmiyədə çox daha bişirət edəcəydi və çox daha Urmiyədə məhfəqiyyət qazanacaqdı. Çünki Ayfozu da e, çox daha müdəbbir bir adam idi. Hər halda O orada ağzını açdı dedi ki biz mərciəyimizdən əl çəbmişik ki 8 il savaştan sonra bu qədər zəliət olduq ki bizə hamamlarda pox yedirdilər. Bax bu kələməni bu işlətdi. Mən orada anladım qazi yanımda. Oç onu dedi bu bir dənə çox böyük məsələ idi. Bu böyük bir warning idi. Alar mı idi İran rejiminə nə deyən? ata dostlarımız bu xüsus urmuyarlar bilirlər. Elə o zamandan yavaş-yavaş Həsənni zəfə başlada. Yəni də yavaş-yavaş nə ustandaş, nə sıpa, nə ərtiş, nə idarət dövləti yavaş-yavaş Həsəndən itaat eləməyi qoyduracañlar. Sanki bulara bir nəfər dedi ki, siz bu adamın sözünə qulaq asmayın. O zamanlan yavaş yavaş bir neçə ilin ərzində Hasan gördü ki, əmələn hər sözdüyü olmur. Və e, bu bəhanə ilə ki, qocalmışam, istəyəfə verdi və getdi və onun yerinə Şuhubi Mulla Qureyşi gəldi ki, onun e, nəticələrini görürük ki, ağər nümayəndə imam Urmiyədə ka bu dələmacaydı çub feili ay şahriyar o çürk e, ustanlar ola heç vət dövlət oraya kürdstandlar qoya bilməzdik biz gördük dərvaqa o da bir dənə intiqam idi çə azərbaycan xalqından aldılar və azərbaycan xalqının mənafəində hərəkət edən imam cəmiəsindən də o oci aldılar bu da bir nöqtə hər halda biz hərəkət eladıq gəldik Ayolatdan e, Zanjana xiyabanı. Zanjana xiyabanı ki Kaşanı da deyillər bilərsən. Ondan qabaq müşəttiq. Orda siz gəlirsiniz, Danışçılı xiyabanına çatəndə o dördgəndə sağ əldə konsulcarlıqdır. Yəni Türkiyə konsulatosudur. Orda bir heyət cavanlar dedilər ki, biz gedirik konsulun qabağında şou verəcəyik. Mənə çox təəccüb gəldi. Dedim ki, ni niyə gedirlər belə konsulun qabağına? Və Onu o dəqiqə mən orada anlaya bilmədim, amma Səhraşid Ceydişat mənə göstərdi ki, necə bizim cəvənnarımız orada buna, buna rəğmən ki, o hələ ki nə bir o qədər bir təşkilatlar var idi, e, nə o qədər mediyaları var idi. Və nə o insicam var idi ki, bu məsəl bərrəsə olunana. Amma Bizim millətimizin, bizim gənclərimizin, bizim o e, fiçr umumumuzun, xalqımızın min illik dövlətçilik e, təcrübəsi orada özünü göstərdi. Dərvaqa onlar oraya getməklə və orada o şüarlar verməklə türk dünyasının birliyini nə tənha bizə və İran dövlətinə, bəlkə türk dövlətinə də göstərdilər. Səmen orada gördüm ki, pəncərələrin dalında, damlarda türk diplomatları necə şaşkın və şərf içində bu millətə baxırlar. Dərvaqə orada Azərbaycan milləti öz iradəsini türk dünyasına göstərməyi istirdi və ən yanında, yanı başında ən güclü türk dövlətinə də uyarı verirdi ki, sən türk dövlətsən, sən cərə türk vətəndaşlarından Türk yəni dışında da mhafizət etəsən və bizim səsimizi uldasan. Və bu çox böyük bir məsələ nöqtə idi ki, mən o gün orada onu o dəqiqa anlamamışdım. Amma sonra e, bəhsinə qulağ asanda, məsələlərə təqib edəndə, olayların ittifaqında gördüm ki, ordakı o dostlar nə qədər düz fichr eləməkləri, nə qədər siyasəti bildiqlərini. Nəticəcə cəmiyyət hərəkət eladı, gəldi şəhər çay meydanına və şəhər çay meydanından Ərəşluya tərəf ki, e, İran televizionunun mərkəzi orda idi. Oraya hərəkət elədilər. Mascidə oraya hərəkət elidirlər, daha yavaş-yavaş gün batmaq üzərə idi və qaranlıq olurdu və ondan mən gördüm ki, Şomə çomə zamanlar arasından Azərbaycan bayraqları çıxdı. O dəqiqəyə çin bu məsələ yox idi. Elə normal şouallar verilirdi. Və o dəqiqəcə hava yavaş-yavaş qarandı və biraz daha e, dedə amniyat e, məsələlərdən ötürü e, insanlar tanınmasınlar deyə bir o qara maskanın gəlməyi ilə bayraqlar çıxdı. Və orada O normal şoğurlar çayı qabaqça didirdi. Haray haray mən türkəm, türk dilində mədrasə və klassik şoğurlar orada təbdil oldu. E, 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 Azərbaycan birlığının e, təbliğinə və Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun şoğurlar verilməyə başladı. Mən orada həqiqətən yəni şok oldum. İnanın ki, dondum. Yəni Bu uxn bu millət nə qədər yani yük çək səviyyədə nə qədər siyasət ola bilər? Nə qədər bu insanlar nə qədər düz fikirləyə bilərlər? Nə qədər bu iş çiy şaladır? Nə qədər bu iş bu neçə illədir ki biz məsələn fırada olaraq fəaliyyətlərimiz olub. Məsələn E, hətta bizlər oxumuşuq, baxmışıq, bir dən durub dağa getmişik, bir babaş qalasına getmişik. Çici-çici -çi -çi qruplarda, hətta fıradı gedib gəlmışıq. Nəqət o millətin içindən xəbərsizik. O məni şok el. Mən orada gördüm ki, millə hərəkət çünki o günlər hələ təzə-təzə o termin slamağa başlırdı və deyəndə də adam şok olurdu ki, millə hərəkət yox ana mənə bucür yayğın olmamışdı. Mən orada gördüm ki, bu hərəkət həqiqətən vardı və insanların içinə yenib və bir taban e, yaradıb. Çünki qabaqcə məsələn biz ə e, pərsədəsək baxsaq bir dən görürük ki e, mərhum pişəvərən hərəkatı taban hərəkətidir. Yəni bir ideit qrupları, gəliblə bir dövlət qruplu mənis qruplar və oradan səyi edirlər ki, milli ruhi millətin içinə aparsınlar. Amma biz burada gördük ki, hərəkət taban yayıpbdi. Hərəkət aşağıdan işləyibdi. Hərəkət e, o qədər millətin içinindədir bu millət o qədər buna e, bu hərəkətə, bu dirçəlişə, bu bunun arxasında gələn istəklərə o qədər təşnədir ki, özü bunu yaradıb və bu təzə aratın içindən, yəni bu heç kəs deyə bilməzdir ki, bir 5 gün, 10 günün içində, məsələn, 5 gündən qabaq heytdə biz həds vura bilməzdik ki, Urmiyədə 300 minə qədər, bəlkə 400 min nəfərə qədər xiyabanlara gəlir və indiki gəlib millət bu xeyanlılara necə səhih, düz, doğru fikirlərlə, doğru şoqları ilə və doğru siyasəti ilə bu hərəkətə aparıb. Əziz və dostlar diqqət eləyin. Bunu dünən baxmayın məsələyə. Ha 14 il bundan qabaqdan söhbət edəcəyik ki, əslən bizim hətta bir dənə də təcrübə meydanımız yox idi o günə kimi. Nəhayətən millət gəldi televizyonun ətrafındakı o uzun macərlər nərdələri yapışdılar. Eyniylə elə bir çirdən çöp çıxardılar. Onları oradan çıxatdılar, qoydular yerə və televizoruna həmələrdilər. Televizyon dərhalı mərkəz fəsat, mərkəz asimiliasiyon, mərkəz eliminasiyon və mərkəz təhqir idi bizim üçün. Keçdirər televizionu yandırdılar otaqlardan e, o kompüterlər falanları eşiyadtdılar, e, o əllərinə keçən hər bir şeyi pəncərələrdən atdılar. Bu heys pecisdə parça e, 20 toyta neuroinzamə millətin üstünə sürdü və əgər millət bunun altından qaşmasaydı, yüzlərcə orada biz şəhid verəcəydik. Onlar o halətdə gözlərinin qan almış halətdə həmlə lədə gəldirə və millət ikiyə bölündü. Millətin bir təydadı Urmiyalarla bilirlər. E, Xiyaban içə orada Valver və, və, və Xiyabanı bir tərəfi dadqustadır, bir tərəfi televiziyondur. Millət bir təydadı qaldı o tərəfdə bir az seyidatda televizion içindədir. Bulara orada başladıraq vurmağa, döyməğa. O iş bir 10 dəqiqə, 15 dəqiqə çəkdi. Yəni o biraz da idamı olsaydı, mən fiçerim orada heç olmasa 10 nəfər, 15 nəfər şəhid olacaqdı. Amma millət birdən o qorxunu gözündən atdı və yüzlərcə insan ki, təbdil oldu minlərcəyə həmləldilər və o qərizi olaraq o hay taparaq yumuldular bu e, neyroları. Onlar hətta öz o vəsaitlərin, jobların, maskaların filan nəndi bir axdılar qaştılar. Hətta bunların pikdənin maşını da qaldır, sonra çəkirlər apardılar. Millət və o insanları onların əlindən aldı. Hətta onlar ediyəm mədə tutuqlayardılar da insanı ordan çıxardılar və e, e, bizim oradaçı qəhrəmanlarımız həqiqətə çıxdılar, qarışdıra millətə və biz də gecə olmuşdu. Mən o Şəhriyarəsinin bu tərəfindən et, daha yavaş-yavaş çıxdım, getdim Şıxhtəpədə evə tərəf və o gün dərvqa olaylar gecə 10-a 11-ə kimi bu, bu şəkildə idamət etdi. Və dərvqa bu e, Təbrizdən sonra ən böyük meydan qiyam Urmiyədə bu şəkildə dərvqa sonuclandı və bu şəkildə olaylar e, oldu mənim gördüyüm qədər ancaq hərəkət durmadı. Nə Təbrizdə, nə Urmiyədə və nə başqa şəhərlərdə. Sabası Ərdəbildə də oldu və Urmiyədə də 7 günə qədər bu idamı tapdı. Bu 7 günün içində biz 2 nəfər şəhid verdik. Onun 1 gün sonrası Sulduzda vaqeələr oldu. Sulduzda daha amade olmuşda Urmiyanı gördüklərindən sonra Ə, qarşı tərəf amadə idi və orada gedişat çox qanlı bir şəkil . Əvvəlcə bizim eşitdiyimizə görə 6 nəfər şəhidiz verdik biz Sulduzda. Əlbəttə bir təyinat əzlamızdan deyillər ki 14 nəfərə kimi şəhid olub. Mən vaqean bilmirəm. Amma heç olmasa 6 nəfər dəyiq bilirik ki 6 nəfər şəhidimiz var. Çünki adları da bəllidir, məzarları da bəllidir. Amma 14 nəfərə kimi bunu çıxardırlar. Eyni olaylar Ərdəbilədə e, də oldu. Olaylar, eee, məhdud şəkildə qumda da oldu. Çici şəhərlərdə də oldu, kətlərdə də oldu və bu bir dənə vəqə mülli qiyam, eee, halatı tutdu. Ta iş gəldi yetişdi. E, yəni 22 mayda Təbrizdə başlamışdı, ya 2 xurdatda, 3 xurdatda Urmiyaydı və ə 28 may, yəni 6 gün sonra Tehran tə elan oldu ki, təzarət olacaqdı. Mən təsadüfən şirkətin tərəfindən o gün, yəni orada bi bi bir bir həftəlik zənn edirəm, Tehranın Nimaşgahay beynəmləli Tehran ki, şimal şəhərdə evin zindanının rubarusundadır və İranın radio televizionunun Tehran mərkəzinin dal hissəsi olur. Orda sənət nümaishqahı var və şirkət tərəfindən keçmişdim orada. O o qurfanı idarə edəcətdi. Mən bilirdim o gün təzarüt olacaq Tehran'da. Bə də zənn edirdim ki, indi çörəx nə şərait olacaq. Orda ki biz nümaishqahdan çıxdıq, maşının tərqi ilə gəldik. Elə döndük ki, o Vəliyəx xiyabanına Mən gördüm ki, o, o televiziyona qədər, televizorun üstündə idixdı o. Toy yetişəxdir televiziyona qədər. Mən şayad 12000 e, bu Nopo, o zaman da Nopo qə, təzə çıxmışdı. Qara maşınla, qaraf e, bu əlbəsə e, e, ilə, üniforma ilə, bu niri intizamını mən birinci dəfə orduda görürdüm. Və biz ordan e, tərciş meydanına kimi və tərciş meydanından ki biz gedəcəydik Qələ Həsənxan da bizim şirkətimizin əsl məqarı idi. Oraya bu məsciddəki gedirdik. Minlərcə mən bu nirunizamı gördüm. Mən arada o dostlarıma dedik siz gedin, mən gedəcəyəm bu binəfəhə görə. Mən məsciddə düşdüm və gəldim meydanı baharstan, o tərəfki qəraida təzahür etdirdim. İnanın əzizləri. Tehran bir dənə rəsmi e, hökumət nizamıdır. Hər tərəf niroydur. Hər tərəf niroydur. Bu noponu tökmüşlər, bəsiclər tökmüşlər. Bu, bu nirintzamin ayrı niroları var idi və mən indiyə kimin, o zamana kimin və hətta ondan sonra da mən o cür bir ee niro görməmişəm ki nə qədər niro töküblər. İndi mən bilmirəm bular nə şəraitdə. Bular hamısı Tehran niroları idi ya ayrı şəhərlərdən gəlmişlər. Bu əzəmətdən niro gətdilər. Və e, mən yetişəndə meydanı Baharistanə, orada qoya bir təşəbbüs olmuşdu ki təzərat üçün, orada bir tədavat tutmuşlar. Şura mən eşitdim ki, orada bir mahnı xanımlar idi. Onu orada tutublar, döyüblər. Bu Əlizə Fəşici zətdə gediblər. Onu oradan e, olağın anına xalas ediblər. Olağı da tutmuşlar. Bir 7-8 nəfər idi orada tutmuşlar. Amma mən keçəndə bu olay olmuşdu və o qədər gərgin idi o zəfər çətə icazə vermirdilər. Aram da qədəm ataq. Gəlirdi deyidi, yen get, yen get. Hərəkət qur, hərəkət qur. Am biz qaçdıq çaldı qalasın. Xo, buraya kimi mən istədim deyirəm, bir dəfə də deyirəm. Çünki cümə e, günə bir konfrans burada olmuşdu və klassik olaraq məsələn, araşdırmışlar, çox gözəl də bilgiler verilmişdi. Mən o bilgiləri da bir daha verməyim deyə və e, bu məsələlərdə yaddan çıxmasın deyə dostlarımız bulara bəzi mümkün 14dür bundan qabaqdı, görməyiblər, səhnədə yox idilər və ya yatağından çıxıbdı və ya bir, ə, hər Tarek məsələn, cavan imşdar çox daha sinilə az imiş bu məsələləri görməyiblər. Mən istədim ki, birinci ağızdan buları sizə deyim ki, o fəza müşəxxəs ola, əzizlərimiz bilələr ki, o qiyam niyə də iriq milliqi qiyam və onun əzəməti, boyutu və andrazəsi nə mənə idi. O ona görə sizin vaxtınız tutdu. İndi bu ə, işin meydan qismidir. İndi bu işi gətirə bilirik dünyaya çatdıraq da normal olaraq İranın bu qədər opozisiyonu var dey, televizyonlar var, Sədayı Amerika o bu opozisiya yığıb oraya. Buna görə məhşəf ola. İran dövlətinin əleyhinə üç bir qiyam olub. Ən azı 7 gün 50 şəhər məmlekətdə buna dərgirdi. Hətta qaşqaçı üçləri ə e, bu bu məsələ ilə dərgicdirə Xorasan düşləri bu məsələ ilə dərgicdilər. E, o qədər meydanı olmayıb olar da, amma o onların məntəqələrində danışqalar gərçindir, danışqalarda neuroinzam töçüplər, ittila töçüplər, şəhərlər gərçindir. Azərbaycan Quma qədər və Tehranın özü bu əzəmətdə çarlanış. Hətta İsfahanın danışqahında təzahürət olubdu. Yazdıda təzahürət olubdu. İnan, inanırsınız? Yazdıda təzahürət olub, danışqahda. Əhvazda eh, olub bu məsələ. Bütün dünya bundan xəbərdir. İndi biz müntəzirik ki, e, radiolar deyəcək, televizorlar deyəcək. Sükut mütləq. Sassızlıq qəbristan sassızlıqdır. Əvəzoluq orta mən həqiqətən canımla və ruhumla Bu fars faşizmini, fars rojen fiçrisi fəzay-ı ümumi məmməçət oğun anladım. Heç yerdən heç söz çıxmadı. Təqribən e, Tehranın təzaratda qutulub gedəndən sonra 7-8 gün bu məsələlərdən keçəndən sonra bir ibarəti ilə 14 nəfər, bir ibarəti ilə 20 neçə nəfər şəhid verəndən sonra müxtalif şəhərlərdə bir dənə e, əzizimizi Təbrizdə saçma etfəngi ilə iki gözünün görülməyindən sonra Abresanda olan olaylar, Təbrizin danışqahında olan olaylar, saat qabağında o məsələlər, rastda küçədə olan çəkişbəşlər, vuruşlar, Şəhnəzdə çıqaqaçıqlar, Urmiyədə olan ittifaqlar, deyirəm, xoy kimin şəhərdə bir təzarratı olub əzəmətdə. Urmiyanda sulduz salmaz. Həştparə kimi təzahürat olub, çiçik-çiçik yerlər. Ərdəbil də hətbibinə. O o o asmət Ərdəbildə təzahürat olub, bağlar yanıb, heç kəsdən heç səs çıxmış. Neçə gün bu məsələdən sonra Sədayə Amerikada sitari Edrəxşiş e, çöndü dedi ki, mən ki baxdım. Dəqiq yadındadır. Bunu dedi. Dedi qəfədə mişəvət təzahüratı. Də Şəhrləri az Azərbaycanlar etiraz Bey karikatürlər ruznəmi İran ancaq dəst. Bunu dedilər qutuldu. O bir o bu müxtəlif televizion kanalı var, orada da Arrizə Nurizadə çıxdı barmağını salladı bizə. Dedi ki, cavabın təcziyyə tələbə param millət Azərbaycan xəhətdir. Və onun diləca e, Riza Pəhləvi dedi ki, mən təcziyyə tələblə onun müqabilində gedərəm. Ayatullah Khameneiyə mülahhiq oluram. Bu da 3-cü mətn. Biz burada, orada tamamı cəphələri bizim əleyhimizə olan məsələrin nə qədər sistematik olduğunu və nə qədər ciddi olduğunu anladıq. O yüzdən ki, Xurdat qiyamı bir fərqli qiyam idi. Dərvaqa Azərbaycanın yaxın tarixini 20-ci əsrin ilç günlərindən ta indiki 21-ci əsrin 20-ci dindəyik. Dərvaqa 2 nöqtəyə də biz belə bilərik. 2 bürhe zamanıya da belə bilərik. Xurdat qiyamından öncə və xurdat qiyamından sonra. Xurdat qiyamından sonra tam mərzbəndlər müşahis oldu və illərin irəlişliyi ilə qabağa gəldiyi ilə biz daha da buna mütəvaccil olduq. Biz e, Urumçu çölünün təzarrudlarında 1-ci il və 2-ci il təzarrudlarındakı bütün Azərbaycanı çalkaladı. Və ondan sonra Fitiləng qazilə qaziyasında da gördük ki, nə qədər hakimiyyət, pozisiyon və opozisiya bir cəbhədə döyüşürlər bizim əlimizə. Bu sürətdə də bizim təşkilatlarımız, olaq var idilər, inkişaf tapdılar bəzən bölündülər, ayrı fikirlər sahabları e, özlərinə ayrı qruplar düzəltdilər və yeni hətta təşkilatlar düzəldi. Təşkilatlar getdikcə gücləndilər, medialarımız getdikcə çoxaldı, sitələrimiz daha çoxaldı və yeni bir nəslt biz e, Azərbaycan siyasi qaçqınları adında e, ixtrad oldu. Dərvaqo o o tarixdən sonra hayata keçirildi. Nəhayətən, müxtərif fikirlərdə milli fəallar əvvəl Türkiyəyə, oradan Avropaya, e, Amerikaya gəldilər və indi biz deyə bilərik ki, bir siyasi diasporamız da var. Çünki həqiqətən, xop az və çox indi çox hərəkətlər olur. Mincümlə elə bu Telegram qruplar, sitələr, indi məsələn, təzə ANT televizionu da var, 1 ildir. İndi ijad olubdi. Araz Noyonun interneti, televiziyonu, Günazın özü, Cəmahun interneti, televiziyonu, bəzən ayrı qrupları və məsələn mənim kimi adamlar YouTube-da, öz-özdə Facebook-da müstəqil nəşrlərlə, müstəqil proqramlarla səhnədə vardılar. Bunlar hamısı o boykot içə sizə deyirəm əncam oldu. Hamısı birlikdə bizi boykot elədilər onun dalaca yarandı və indi bizim azdan çoxdan səsimiz vardı. Yəni indi heç kəs dünyada deyə bilməz ki, mən sizi eşitmədim və bilmədim. Biz edə bilmişik. Ondan sonra aid idi ki, bizim hüquq bəşəri nahadlarımız ərsəyə gəldilər və biz o, o aban olaylarında mən özüm e, gördüm ki, bizim hüquq bəşəri nahadlarımız da dünya səviyyəsində də deyə bilirdiki səsi gətirsindən eşiyə. Və Amnesty International ilə də mən özüm şəxsən bir ictibatım var idi. İctibat qurmuşduq Azərbaycandan gələn xəbərdarı ərk tərəqinə və ayrı dostların tərəqinə ulağa yetiririk. Məcbur oldular bizim e, amurlarımıza təvəccüh eləsinlər, bizim şəhərlərimizdə olan məsələlərə təvəccüh eləsinlər. Azdan çoxdan ilgi qursunlar, özləri zəhvursunlar. Hətta məsələn e, bəzi E, xarici e, Əlcəzirlinin televizionundan da bizə zəhvurdular, söhbət elədilər, bizim biliklərimiz aldı və geyrə. Yəni həqiqətən o xurdad olaylarının nəticəsidir ki, biz indi gəlmişik buraya yetişmişik. İndi biz sağlam e, kadro yaranır, siyasi kadro yaranır, sağlam niyurlar vardır, fikirlər vardır, təcrübəli e, faallar, ərseyyeciləri. Var hamısı xurdadın nə təayici idi. Və yenə də təəkdirəm. Bizim yaxın tariximiz iki bürhəyə bölə bilərik. Xurdatdan qabaq və Xurdatdan sonra. Mən e, çox danışdım, e, səy elədim ki, e, öz gördüğüm o həyecanı, o məsələləri də dostlara intiqal verəm. Dostlar, bir dəfə də bunu düşünələrə, görərələr, nəfəzə nə, fəzad, ha, nə e, halətdə bu təfəxr düşdü onun da alaca nələri oldu və indi biz vaqeydə nə varımızdır? Nə qədər bişrəft edə bilmişik? Nə qədər indi indi heç kəs də bizi edə bilmir ki, deyə siz yoxsunuz. O xurdadın nəticəsi traktorun oyunlarında 100 min nəfərlər çıxırlar orda. Çıxan e, sloqanlar e, önəmtədir. Çıxırdı e, Günəy Azərbaycan, İran nədir? Türkiyəyə münasibətini götürür. Əfrində e, olan e, məsələlərə, orada o salam nizamı, bunlar hamısı o gündən bizə gəlib yetişən məsələdir. Əgər o gün gedib o konsulluqun qabağında bizim səsimizi yetitməsəydilər, bu gün də onun salam nizamı olmazdı. O salam nizamı mənim üçün niyə bu qədər əhəmiyyətlidir? Çünki e, o məsələ Tür terrorizminə aləh nədir və indi Azərbaycanın ən böyük məsələsi tür terrorizmi ilə dəstəyəxə olmaqıdır və biz necə təbəklərimizi qoyuruq və bizə islam yayanlarda, sevməyənlərdə, e, heçcürə razı olmayanlarda bəlli-bəlli nöqtələrdə məcburdular bizdən itaat elirlər, bizim sözümüzə gələlər. Türkiyənin içində, iqtidarın içində qüvvələr də görürlər indiki Bu böyük oyunun içində Cənay Azərbaycanın əhəmiyyəti nəminədir? Və mən əminəm ki, çoxları da bilirlər ki, e, gələcəyin sülhü, əmniyyəti nə tək xəvarmiyandır, Türkiyədə, İlanda və bizim Həndivərdə, bəlkə dünyanın da əmniyyəti bir növü Cənay Azərbaycanın əmniyyətinə bağlıdır. Və indi məsələ oraya gəlibdi ki, e, bizə e, e, vəkinüş göstərməyən ya kördür ya siyasət bilmir. Hər halda indi ya bizim görə düşmanımız olarlar ya dostumuz olarlar. Ara yoxdur. Mən e, dostların çox vaxtını aldım, hiss edirəm, çox danışdım. E, Bununla belə əgər bir söhbət yoxsa mətləb yoxsa buyursunlar burdan suallarını mətri edəslər, yoxsa ki e, biz mən fikirləyirəm ki bu e, missiyonumuz budur ki o günlərdə dirildəx e, o böyük olaylara diqqətləri cəlb edirəx. Məncə o diqqətlər e, o missiyona e, ancam verdiyiq. Arzım budur ki, əgər e, bir söhbəti var, sual var, bir ya bir şey istirlər deyələr, ya bir məsələni istə ilə təsdiq eləsinlər. Buyursunlar ki, mən xidmətlərində olub. Olmasa elə kanal düz normal axışını və vəzifəsini ancam versin. Çox sağ olun, təşəkkür edirəm. Eee, sanitamız olun müəllim, yorulmuyasız. Eee, həqiqətən e, gözəl bir çıxış oldu və e, önəmli məsələlərə işarə etdiniz. E,